85 qəpiklik qutular artıq bitdi. Heç yarım saat olmadı ki, maşallah paylaşdım. Sıracıq bitdi. Yəni həqiqətən bitib onlar. Onların yerinə sizlər üçün ondan da daha gözəl, baxın, villurlar. Çox gözəl qiymətə. Özü çox səliqəli işlənmə. Bunlar bir yerdə. Rəngbərəngdir. Yer yoxdur deyə bura yığmışam. Gəl, gəl bura. Bunlara bax. Gözəl endirmə salmışam bu qutuları. Çox möhtəşəm villurlar. Bunları da görürsünüz. Çox endirmə salmışam. Hər biri endirimdədir. Belə taxtalar var gözəl, qeyri-adi. 8 Martın parıltılısı, 8 Martın bunları buna yaxından çək. Belələri var 8 Martın. Sonra da siz bax belə villurlar var. Çox gözəl qiymətə bunları da endirmə salmışam. Butalar var. Bunların hər birinin əlavə rəngləri var. Görürsüz? Butalar var. Bunlar hamısı rəngbərəng, rəngi görsünüz necə gözəldir. Hər biri, hətta butaların da rəngbərəngləri var, rəngləri var. Sonra belə balaca vilurlar var. Sadələri də öz yerində. Təbii ki, belə ürəyi olanlar var. Bununla bitmir. Sonra parfüm yazılanlardır, dədə baba. Hamısı hardadır? Əlbəttə ki, ətirçidə. Sayda nə qədər istəsəz.